Birinci vitse-prezident Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın tapşırığı ilə 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibəti ilə bir sayılı uşaq evinin sakinlərinə, uşaq psixoneuroloji mərkəzində müalicə alan və daimi yaşayan azyaşlılara hədiyələr təqdim edilib. Heydər Əliyev fondunun bayram hədiyələri müxtəlif idman qurğuları, velosipedlər, skuterlər, sürüşkənlər, geyim dəstləri, zehni inkişaf oyunları və oyuncaqlardan ibarət olub. Qeyd edək ki, Heydər Əliyev fondu uşaq evləri və internat məktəblərini daim diqqət mərkəzində saxlayır. Fond yeni növ koronavirus pandemiyası dövründə də himayəsində olan müəssisələri zəruri tibbi ləvazimatlar, qoruyucu vasitələrlə təmin edib. Heydər Əliyev fondunun dəstəyi ilə az təminatlı ailələrin övladları ürək əməliyyatı edilib. Yaşamaq şansı az olan az yaşlılara bu əməliyyatlarla sağlam həyat bəxş edildi. Bu əməliyyatların əlamətlər tərəfi 4 uşaqdan 3-ündə əməliyyatlar demək olar ki, minimal invaziv deyilən çox kiçik kəsiklərlə, sinə sümüyü açılmadan, kəsilmədən, hətta birində tamamən qansız bir şəkildə qasıqda girilərək qapaq cərrahiyyəsi əməliyyatı olundu. Xəstələrin birində invaziv əməliyyat olunan uşaqda ürəyin ağciyər arteriyasının qapağında ciddi bir darlıq vardı. Biz onu qalça damarına girərək kəsiksiz üsulla, balonla o darlıqlardan qaldırdıq. 3 uşaqda minimal invaziv dediyimiz torakotomiya ilə qabırğa arasından əzələ kəsilərək 5 santimlik kəsikdən ürək qüsuru tamamilə qaldırıldı. Dəniz Əhməd dünən əməliyyat olmasına baxmayaraq artıq bugün evə getməyə hazırlaşırdı. Əməliyyatdan sonra çox yaxşı, çox əla deyərdim, çox rahat yatdı gecəmdə. Biz əməliyyatdan öncə çox narahat idik. Başda Rəşad Mahmudov, Nəsimi doktor, onlara böyük minnətdarlığımı bildirirəm. Ürək əməliyyatı olunan 7 yaşlı Şəms də özünü yaxşı hiss edir. Mən xəstələnmişdim. Sağ olsun, yaşadacım məni müalicə elədi, əməliyyat elədi. Bütün uşaqlar sağlam qalsın, bütün uşaqlar xəstələnmək inşallah. Körpələrdə bayılmadan təbrik edəyəm. Mənə də təbrik edəyəm. Sağ olsunlar. Qeyd edək ki, bu az yaşlıların əməliyyatı Heydər Əliyev fondunun dəstəyi ilə həyata keçirilib. Şəlalə Ağaşirinova, Əjdər İbrahimov, ATV Xəbər.